Qəbristanlıqda yarmarka maraqlıdır. Burada alan da razı, satan da. 35 qəpik qarpız, 80 qəpik yemiş. Qane elədi? Bəli, qane elədi. Bəs niyə görə məhz buradan alırsınız? Ona görə ki, vaxt yoxdur bazara gedib dayanmağa. Bazarların qabağı doludur, maşın çoxdur. Heç olunmu ki, ziyarətə gələnlər də sizdən qarpız alsın? Olur. Nə qədər belə gün ərzində alverirsiniz? Baxır da, alverə bax. Məsələn? Nəm olur da, hərdən olur. Günə bir 200 manat çıxır. 150 manat olur. 150 olur. Gün ərzində 150 manat qazanırsınız. Məsələ bu səbəbdən də onlar üçün bura əlverişlidir. Bir tərəfdən qəbirlər, digər tərəfdə isə qarpız yemiş bazarı. Gəl ay müştəri, gəl. Hətta qəbristanlıqda bazar açdıqları bəs deyilmiş kimi qarpız yemişi də qəbirlərin arasına yığırlar. Bunu özləri də etiraf edir və izahını da belə verirlər. Sərin olduqda ora qarpız vurmaq olur, sərin olanda, gün düşməyəndə ora. Hələ bu harasıdır. Əraziyə yerləşmək niyyəti olanlar burada yemiş qarpız sahəsi də salmağı planlaşdırır. Əslində bizim diqqətimizi bir məqam çəkdi. Bu ştil. Bu ştil nə ştilidir? Yemişdir, yemiş. Burada bitib? Hə. Niyə də olmasın? Bir müddət sonra bu ərazidə yemiş qarpız sahəsi görsəniz, təəccüb etməyin. Həm də qəbristanlığın aşağısında ziyarətə gələnlər də qarpız alır. Həm də özümüz də ziyarət edirik. Hərdən ziyarət edirsiniz? Qarpız qucağınızda. Bu sualım sizə bir qədər qəribə görünə bilər. Amma sən demə, mənim könlünüzü xoş etmək üçün dediyim bu sözü gerçəyə çevirənlər də var. Mən o gün qəbristanlığa girdim, qəbirlərimi ziyarət etməyə, bir dənə qarpız götürdüm, getdim ola. Orada yediniz? Hə, nə olar canım, stol var, stol var orada. Hər şey rahat. Satıcılardan bəziləri isə buranı rahatlığına görə seçdiyini deyir. Niyə qəbristanlıqda alver eləyirsən? Bura kölgədir, ağaca ora. Niyə buranı seçmişsən? Oğlum, nə bilim, yer olmadı, gəldi, düşdük bura. Qardaşım, sənə qurban olum. Düşdük deyəndə bura axı bazar deyil. Bazar deyil deyəndə ki, nə qayraq? Amma bazar elədiniz. Necə, nə qayraq? Qəbristanlıqda alver necə gedir? Əla. Qəbristanlığın ərazisində özlərinə yarmarka quran satıcılar elə görünür, hər fikirləşdiklərini də dilə gətirməkdən çəkinmirlər. Gəlin sizə qarpıza yemişdən verim, yığışın gedin yavaş sana. Ya bu da bir rüşvət tərkif edir, yoxsa necə? Yox, gəlmişsiniz, qonağımsınız, bir qarpız bir yemiş verim. Yəni bir qarpız bir yemiş verəsən, biz də gözümüzü yumaqsan da qəbristanlıqda veriyorsun. Gözünüzü yumaqda o çəkilir də nə bu? O şimdi bizə axırda, rüşvət təklif verirsən ki, qarpız yemiş verim, əl çəkin məndən. Hə. Bu da sübut. Sizə kimlər və hansı şəkildə bu qəbirlərin arasında bazar açmağa imkan verir, bilmirik. Amma bizim mövqeyimiz sizin qaydalarınıza yaddır. Pərviz İsmailova, Sultan Məmmədov, Space.